هم السلام عليكم. Az bizə yenə bunu bayraq qoydunuz. Səmimi də mənim vaxtımız həm gəldi, xudaya şükür. Moskvadan, Piterdən maşında azanda gəldik. Dünyanın xuda xalası üç bit yadırmız. Mərhəmət video davamında görüb qoruşacağız mümkün. Az səmimi də mənimiz 10 minutlardan ki, 20 minutlardan ki uçağımız xuda xalası. Falan falan şu iş olmaz.